Bugün benim yüreğim Azerbaycan boydadır. Yüreğim Azerbaycan, bütün cahan boydadır. Benim müstəqilliyim benim en büyük arzumdur. En ulu niyetimdir. 90'ın yanvarında axan qızıl qanımdır. Əqidəm, məsləyimdir, dinimdir, imanımdır. Dünyanın en bahalı servetinden, zərindən, ləlindən, daş qaşından en büyük gövhərimdir. Benim müstəqilliyim min min dəfə bahadır. Dönüş yoxdur geriyə, üzümüz sabahadır. Əgər sən doğrudan da milletin oğlusansa, ruhunla, varlığınla torpağa bağlısansa, çıxart ürəyindəki kini, dedikodunu, böyük diləklərə ver ürəyindən odunu, sevgini, istəyini torpağa ver, daşa ver, boşuna sərkərdəyə başçıya ver, başa ver. Bu milletin başında başçı da var, baş da var. Vətənə sadiq olan əsil vətəndaş da var. Kim bu xalqın önündə getməyi bacarırsa, ən qorxulu nöqtəyə kişi kimi gedirsə, ən ağırlı yerlərə igid kimi varırsa, kişi odur, mərd odur, onun tərəfində ol. Kim topları susturur ağlıyla, əsəriylə, kim qanı dayandırır sözünün kəsəriylə, kim xalqa dərədən yox zirvələrdən baxırsa, yağların başında şimşək kimi çaxırsa, dünyanın hər bir yerinə Azərbaycan xalqının qanadını açırsa, onu görən düşmənin rəngi, ruhu qaçırsa, haqlı odur, haq odur, onun tərəfində dur. Ey mənim müdrik xalqım, ey qəhrəman millətim, ey yeraltı xəzinəm, yerüstü sərvətim, daş daşa çevriləndə çevrilər divar olur, dağ dağa söykənəndə zaman zaman var olur, el elə güvənəndə yurdu basılmaz olur, el elə güvənəndə güllər açır, yaz olur. Gülləm, torpağım mənim, telləm, bayrağım mənim, oxu, dodağım mənim, alış, ocağım mənim.